Hello everyone. Salam herkese. Bugünkü dersimiz yeni 5. sınıf dersliğindendir. Unit 1 Lesson Reading. Bölme 1 Ders okuma. 5th grade special things. 5. sınıf xüsusi əşyalar. Başlamazdan öncə sözləri təkrar etməyinizi istəyərdim ki, daha sonra rahatlıqla tapşırıqları həll edə bilək. Great sınıf. Awesome. Möhtəşəm, look, bax, cool, əla, başqa sərin mənası da var. Tradition, ənənə, great, əla, möhtəşəm, date, tarix, time, vaxt, image, şəkildə, eyni zamanda təsvir etmək də gedir. Title, başlıq, important, vacib, zəruri, special, xüsusi, xüsusi ilə kimi tərcümə olunur. İndi gəlin uşaqlar, şəkillərin üzərindəki cümlələri tərcümə edək. Look at us. Bizə bax. This is 5th grade and we are awesome. Bu 5-ci sinifdir və biz möhtəşəmik. Eyni zamanda biz həyəcanlıyıq kimi də tərcümə edə bilərsiniz. İkinci şəkildə. Hi, I am Olivia. Salam, mən Olivia'yam. I am 11. Mənim 11 yaşım var. My new cell phone is my favorite thing. Mənim yeni telefonum, mənim sevimli əşyamdır. It is cool. O, əladır. Bu, Olivia'dan gələn bir məktubdur. I am Emma and this is Anna. Mən Emma'yam və bu, Anna'dır. She is my favorite friend. O, mənim sevimli dostumdur. She is awesome. O, çox gözəldir və ya o, çox möhtəşəmdir kimi də tərcümə edə bilərsiniz. Dördüncü şəkilə baxırıq. Hello, 5th grade teachers. Salam, 5-ci sinif müəllimləri. You are cool. Siz əlasız. 5-ci şəkilə baxırıq. Hi, my name is Raul and flamenco is a family tradition. Salam, mənim adım Rauldur və flamenco ailə adətidir. Yəni, uşaqlar, bu... Ailəyə mənsub olan, nəslə mənsub və yaxud da bir millətə mənsub olan bir adətdir kimi tərcümə olunur. The music is great, Raul. Musiqi əladır. Şurada flamingo ispanlara məxsus bir musiqidir ki, gitara da ifa olunur. Onunla danışır burada. Altıncı şəklə baxırıq. Look, Max is my dog. Baxın, Max mənim itimdir. He is black and white. O, qara və ağdır. He's two and he's very happy. Onun 2 yaşı var və o çox xoşbəxtdir. Və 7-ci şəkil boşluq qoyulub uşaqlar. Bunu siz doldurmalısınız. Hər kəs öz haqqında. Who are you? Sən kimsən? What is special about you? Sənin üçün xüsusi olan nədir? Hər hansı bir əşyanızı və yaxud da sizə doğma olan bir insana yaza bilərsiniz ki, hansı ki, sizin ən yaxın rəfiqənizdir, dostunuzdur, fərq etmir. Bir neçə cümlə yazmağınız kifayətdir. Size 1, tapşırıq 1. Look at the poster and check all the elements. Posterə baxın və bütün elementləri, yəni gördüyünüz elementləri işarə edin. Biz şəkillərə baxırıq. Şəkillərin üzərində əgər bizim gördüyümüz bu sözlərdən varsa, onları işarə edirik. Date and time. Tarix və vaxt. Bizim oxuduğumuz cümlələrin içərisində tarix, vaxta aid heç bir şey yox idi. Ona görə bunu işarə etmirik. Daha sonra long text, yəni uzun mətn. Uzun mətn də deyildi, qısa cümlələr idi. Ona görə bir ilə ikini işarə etməyik. Images, şəkillər. Bəli, bizim cümlələrimiz şəkillər əsasında idi. Ona görə işarə qoyuruq. Daha sonra title, başlıq. Bəli, bizə başlıq verilmişdi ki, sevimli əşyalarınız, xüsusi əşyalarınız haqqında danışın və biz də bu haqda şəkillərə baxaraq cümlələri oxuduq. Test 2, çalışma 2. What's a poster? Posteri oxuyun. What's it about? O nə haqqındadır? Check the correct option. Düzgün variantı seçin. Birə baxırıq. Important events at Meridian Forest School. Meridian meşə məktəbində vacib hadisələr. Təbii ki, bu haqda danışılmırdı. İkiyə baxırıq. Favorite things for 5th grade students. 5-ci sinif şagirdlərinin sevimli əşyaları.
Bəli, doğru cavabımız elə budur. 3-ə baxırıq. The special students and teachers at Meridian Forest School. Meridian meşə məktəbində xüsusi müəllim və şagird heyətindən. Təbii ki, bundan da bəhs olunmurdu, ona görə cavabımız 2 oldu. Daha sonra 3-ə baxırıq. Read the poster again and complete the sentence. Posteri yenidən oxuyun və cümlələri tamamlayın. Yəni, uşaqlar, biz cümlələrin içində baxırıq. Cool yazılan kimi aid isə onu işarə edirik. Great kimi aid isə onu işarə edirik. Happy kimi aid isə onu işarə edirik. Yəni, boşluqları tamamlayırsınız. Bir də students. Students in fifth grade are awesome. 5-ci sinif uşaqları möhtəşəm idi. 2-də the teachers are cool. Müəllimlər əla idi. 3-də the music is great. Musiqi möhtəşəmdir. 4-də the dog is happy. It xoşbəxtdir. Rahat olsun deyə mən qeyd etdim. Belə uşaqlar, keçək növbəti səhifəyə. Exercise 1. Tapşırıq 1. Look at the example below and complete the sentence from the poster. Aşağıda verilən misallara baxın, yəni nümunələrə baxın və onlara uyğun posterdəki boşluqları tamamlayın. Yəni, uşaqlar, biz ilk öncə ibtidai sinifdə to be fiilini keçmişik. Bilirsiniz ki, to be fiilinin mənası olmaq deməkdir. Üç forması var. Am, is, are. I-da hər zaman am istifadə edirik. Üçüncü şəxsin təki, yəni he, she, it dediyimizə is istifadə edirik. Cəm halda isə you, we, they, yəni biz, siz, onlar dedikdə are-dan istifadə edirik. Və dördür kimi tərcümə edilir uşaqlar. Məsələn, I am your friend. Mən sənin dostunam. He is an engineer. O mühəndisdir. You are my friend. Sən mənim dostumsan. Yəni, uşaqlar, siz ibtidai sinifdə artıq bunu bilirsiniz. Sadəcə təkrar etməklə bunu gücləndirə bilərsiniz. Eyni zamanda qısa yazılış forması var uşaqlar. Yəni, M-in qısa forması apostrof M kimi, is-in qısa forması apostrof S kimi, R-ın qısa forması apostrof R kimi yazılır. Bunlara diqqət edərsiniz. Qısa tərəfdə də qaydanı yazmışam, sizə rahat olsun deyə. İlk öncə qaydanı mənimsəyib, daha sonra tapşırıqları yazsaz daha yaxşı olar. Çünki qaydanı mənimsəmədən hazır tapşırıq köçürsə sizə heç bir fayda verməyəcək. Hər zaman bildirdiyim kimi, ilk öncə özünüz tapşırıqları yazın, daha sonra mənim videomdan bunu yoxlamağa çalışın. Exercise 2, çalışma 2. Change underline parts of the sentence. Cümlənə deyir ki, uşaqlar, altına xətt çəkilənləri dəyişin. Use the example to help you. Misaldan istifadə etmək sizə kömək olacaq. Məsələn, the teachers are great. Müəllimlər möhtəşəmdir, yəni əladır. Müəllimlər cəmdə olduğuna görə uşaqlar, biz onları they ilə əvəz edə bilərik. They are great. Eləcə də, flamenco is a type of music and dance. Bildirir ki, flamenco bir musiqi, rəqs növüdür. Siz flamenconu it is ilə əvəz etməlisiniz. It is a type of music and dance. Daha sonra, my friend and I are happy. Mənim dostum və mən xoşbəxtik. Uşaqlar, burada I, burada siz çaşdıra bilər ki, normalda I-da biz am istifadə edirik. Amma bilirik ki, burada iki şəxsdən bəhs edir. Mənim və mənim dostum. Mən və mənim dostumdan söhbət gedirsə, iki şəxsi və biz olaraq istifadə olunur. Olacaq, we are happy. Dördə baxırıq. Evelyn is my favorite friend. Evelyn mənim sevimli dostumdur. Uşaqlar, altından xətt çəkilən şəxs qadın cinsi olduğuna görə bunu she ilə əvəz edəcək. She is my favorite friend. Beşə baxırıq. Arthur is a cool student. Arthur əla bir şagirddir. Əla bir tələbədir dedikdə Arthur bir kişi cinsi olduğuna görə uşaqlar. Biz burada he-dən istifadə edəcəyik. Yəni, he is a cool student bu formada. Bir daha qeyd edirəm. Sağ tərəfdəsi rahat olsun deyə mən qeyd etmişəm. Amma məsləhət görərəm ki, hər zaman olduğu kimi özünüz işləyəsiniz. Keçdi üçüncü tapşırıqa. Üçüncü tapşırıqda circle the correct words. Düzgün sözləri dairəliyin. Yəni, uşaqlar biz də burada to be-dən istifadə edərik. Am is are verilib və şəxslər verib. Şəxslərdə biz to be-nin hansı formasına istifadə edəcəyiksə,
onu tarixə yada alacaq. Yəni, izmi, armı və yaxud da əmmi. Hansından istifadə edəcəksə, onu tarixə alacaq. Məsələn, ilk öncə yaxınlaşdırım sizə rahat olsun. Sara is my teacher. Sara qadın cinsi olduğuna görə, tək olduğuna görə bir zaman biz izin altına xətcə gedəcəyik. Daha sonra, niyə görə arı olmadı? Sara təkdir. Yəni, siz əgər təki cəmi ayıra bilmirsinizsə, fikirləşin, əgər burada cəmlik yoxdursa, demək tək şəxsdən bəhs olunur. Ona görə bunda diqqət edin. Daha sonra, Max yenə təkdir uşaqlar. Həm yalnız ayda istifadə olunur, qalan hallarda izdən ardan istifadə olunur. Bu zaman yenə biz Max is my dog izdən istifadə edəcəyik. Üçə baxırıq. My jeans are blue. Jeans cəmdə olduğuna görə uşaqlar biz arın altına xətt çəkəcəyik. Çünki is təkdə istifadə olunur. Jeans də cins şalvardan söhbət gedir. Şalvarda hər zaman cəm gedir. My bike, mənim velosipedim. Mənim velosipedim uşaqlar təkdə olduğuna görə izdən istifadə edirik. Beşə baxırıq. I am a student olacaq. Çünki ayda are istifadə olunmaz. Bu zaman biz am-in altına xətt çəkirik. Yəni, mən şagirdəm. Eləcə də, we varsa uşaqlar, we də biz ardan istifadə edəcəyik. Niyə görə? Çünki we biz deməkdir, cəmlik bildirir. We are friends, biz dostlarıq deyir. Bu zaman izi də yalnız biz he-də, she-də, yəni tək şəxsə istifadə etdiyimizə görə ardan burada istifadə edirik. Gəldik dördüncü tapşırıqa. Üçüncü belə oldu uşaqlar. Sarah is my teacher. Max is my dog. My jeans are blue. My bike is at home. I am a student. We are friends. Səsləməsi belədir. Look bizə uşaqla bir qayda olaraq verilib ki, buna nəzər salaq. Max is my dog. He is my dog. Yəni, uşaqla, bu, niyə görə indi belə bir sual çıxa bilər ki, ay müəllim, niyə görə biz dogu burada he ilə verdik uşaqlar? Heyvanlarda da cins olduqda artıq bunu hinə verə bilərik. Yəni, normalda biz dogu itlə əvəz etməliydik. Amma burada itin ərkək cinsi olduğunu bildirmək üçün biz artıq onu hinə verə bilərik. Exercise 4, tapşırıq 4. Compose the text with the correct forms of verb to be. Deyil, to be-nin formaları ilə cümlələri tamamlayın. My name is Maria and I am 12 years old. Mənim adım Mariyadır və mənim 12 yaşım var. Digər tərəfdə uşaqlar biz ayı görürük. Ayı da təbii ki, görəndə qısa formamızdan biz istifadə edirik, yəni M-dən istifadə edirik. Bilirsiniz ki, uşaqlar, Tobi-nin qısa forması AM-dirsə, biz bunu təkcə M-dən istifadə edirik. I am in 5th grade at Meridian Forest School. Mən Meridian məktəbində, yəni Meşə məktəbində 5-ci sinifdəyəm. My favorite thing, uşaqlar, burada apostrof S formasında verəcək. My favorite thing is my cell phone. Mənim sevimli əşyam telefonumdur. My favorite friends, friends cəm olduğuna görə uşaqlar, biz burada ardan istifadə edəcək. Çünki cəmli şəkilçisi S var burada və S olduqda artıq bilirik ki, dostlar cəmdədir və ardan istifadə edirik. My favorite friends are Lucy and Marco. Mənim sevimli dostlarım Lucy və Marco-dur. They are, yəni qısa formada R kimi də yaza bilərik. They are cool. Onlar əladır. Beləliklə, uşaqlar, bir də nəzər salaq tapşırıqımıza. Reading bölməsində olan tapşırıqları işlədikdən sonra Səhifə 117-də sizin öyrəndiklərinizi möhkəmləndirmək niyyəti ilə əlavə tapşırıqlar da veriblər ki, siz bunları işləməlisiniz. Exercise 1, tapşırıq 1. Look at the text. Mətnə baxın. Check the correct answer. Düzgün cavabı işarələyin. Düzgün cavabı işarələmək üçün ilk öncə biz mətnləri oxuyaq, daha sonra sualları cavablandıraq. My parents are Marco and Rosa. Mənim valideynlərim Marco və Rosa'dır. They are teachers. Onlar müəllimdirlər. Daha sonra birə baxırıq. My favorite food is pizza. Mənim sevimli yeməyim pizzadır. It is a traditional food in Italy. İtaliyada milli bir yeməkdir. Yəni, ənənəvi bir yeməkdir. C variantında I am Paula and my brother is Lorenzo.
Mən Paula'yım və mənim qardaşım Lorenzo'dır. We are students. Biz şagirdlərik və yaxud da tələbələrik də deyə bilərsiniz. Şəklə uyğun olaraq. D variantı. Bubbles is my cat. Bubbles mənim pişiyimdir. She is black and white. O, qara və ağdır. Və suallara cavab olaraq biz mətnindən seçməliyik. What is it? O nədir? A presentation in class. Sinifdə təqdimat, an email. Yoxsa emaildir. Biz burada uşaqlar təqdimat olaraq seçirik, dərsdə olduğu üçün. İkiyə baxırıq. What is it for? O nə üçün idi? For Paula's family. Paula'nın ailəsi üçün. To tell the class about Paula. Paula haqqında sinifdə danışmaq üçün. Təbii ki, Paula haqqında danışır, ailəsindən danışmır. Ona görə biz 1-də A, 2-də B variantını seçirik. Test 2. Çalışma 2. Match the images with the sentence A, D. Yəni, uşaqlar, burada biz 1-dən 4-ə qədər olan rəqəmi şəkillərlə uyğunlaşdırmalıyıq. Birinci şəklə baxırıq uşaqlar. Birinci şəkildə hansı varianta uyğun gəlir, onu seçməliyik. 1-ə C variantı uyğun gəlir uşaqlar. I am Paula and my brother is Lorenzo. Mən Paula'yam, mənim qardaşım Lorenzo'dır. We are students. Biz şagirdlərik deyirsə, təbii ki, olacaq C variantı. 2-yə baxırıq. 2-yə bizdə A variantı uyğun gəlir uşaqlar. My parents are Marco and Rosa. Mənim valideynlərim Marco və Rosa'dırlar. Onlar müəllimdirlər. Və iki şəxs gördüyümüzə görə A variantını işarə edirik. 3-ə baxırıq. 3-ə D variantı uyğun gəlir. Bubbles is my cat. Bubble mənim pişiyimdir. Pişik olduğuna görə təbii ki, biz D variantını işarə edirik. 4-də də bir variantımız qalır, o da B variantıdır. Doğrulamaq üçün tərcümə edək. My favorite food is pizza. It is a traditional food in Italy. Mənim qidam, yəni sevdiyim yeməyim pizzadır və İtaliyada ənənəvi bir yeməkdir. Ona görə B variantına uyğun gəlir. Baxmayaraq şəkildə spagettidir, amma yemək olaraq, qida olaraq verildiyinə görə işarə edə bilərik. Exercise 3, tapşırıq 3. Write some names, adları yazın. Paulo's brother, Paulo'nun qardaşı. Qardaşı Lorenzo yazacaqsınız uşaqlar. 2-də. Paulo's parents, Paulo'nun valideynləri. Bunlar Marco and Rosa idi. 3-də olaraq Paulo's cat, yəni Paulo'nun pişiyi nə idi? Bubbles idi. Adlarını qeyd edəcəksiniz. Mən qeyd etdim. Digər 2 və 3-ü özünüz qeyd edərsiniz. Şifahi formada dedim. Exercise 4, tapşırıq 4. Read the presentation again and find. Təqdimatı yenidən oxuyun və tapın. Və uşaqlar, biz a job, yəni iş, peşə olan bir cavab istəyir. Peşə də təbii ki, müəllim sözü idi uşaqlar, yəni teacher sözü. A food, adı çəkilən qida, hansı idi? Təbii ki, pizza idi. Ölkə olaraq, a country, hansı ölkənin adı çəkilmişsə onu qeyd edəcəksiniz. Italy, yəni İtaliya. Heyvan olaraq da dördüncü olaraq hansı heyvan adı çəkilmişdi? Cat, yəni pişiyin adı çəkilmişdi. Bu formada qeyd edəcəksiniz. Səhifdə qeyd etdim mən bir daha. 1-də teacher, 2-də pizza, 3-də Italy, 4-də cat sözlərini yerləşdirəcəyiz. Belə uşaqlar, dərsimiz bu qədər. İnşallah ki, izahım aydın olar. Hər hansı bir çətinliyiniz, probleminiz olarsa, rəy bölməsində qeyd edin. See you next lessons. Növbəti dərslərdə görüşənə dək.